20 fevral 2008-ci il. Neçə günkü fasilədən sonra məhz bugün doğum günümdə 18 yaşımın tamamında gündəliyimi yazmaqda davam edirəm. Bugün özəl bir gündür. İçimdəki amansız sevgi çarpışmasında bununla boks döyüşünə bənzədirəm. Ringin bir tərəfindəki həmişə üstün olanın ringin digər tərəfindəkinin ağır zərbələri altında çöktüyünü həll edici məqamıdır. Talibin növbəti mesajını iki dəfə dalbadal həyəcanla oxudum. Əzizim Zeynəbim, əvvəla sənin ad gününü təbrik edirəm, neçə belə illərə çıxasan. Səndən ötürü necə darıxdığımı bilmirsən. Eləcə üzülürəm. Saatlarla görüş yerlərimizdə dayanır, torpaqdan, daşdan, çiçəkdən, oddan sənin ətrini duymağa çalışıram. Şəklinlə dərdləşməkdən az qala dəli oluram. Gecələr də şəklini sinəmdə saxlayıram. Qəpik-qəpik pul yığıram. Anam pay pürüş düzəldəcək. Allah qoysa Novruz bayramında yanında olacağam. Bilsən həmin günü necə də səbirsizliklə gözləyirəm. Yazıq Talib. Dünyadan xəbərsiz Talib. Telefonumu kənara qoydum. İri güzgünün qarşısında dayanıb, daha şişmiş üz gözümə baxdım. Sonra çarpayının altında gizlətdiyim Panasonic aydın magnetofonumu çıxarıb sevinclə süzdüm. Pasportuna göz yetirdim. Təsəvvürümə gətirdim ki, qızlar gələndə nə həngamə qoparacaqlar sevinclərindən. Bugün dərsə getməmişdim. Arzudan da plaşını götürmüşdüm. Etibar məni Porşesində dəniz kənarına aparmışdı. Sonra iri bir qutu çıxararaq təqdim etmiş, demişdi. Ala, bu sənin musiqi mərkəzindir. Ad gününü təbrik edirəm. Otaqda qızlarla qulaq asarsız. Artıq bir aya yaxındır ki, görüşürük. Bilmirəm niyə, ancaq bugünədək etibarla görüşlərimi gündəliyimdə ehtiyatlandığım üçün qeyd etmədiyim halda bugün edirəm. Bu müddətdə ondan bir çox hədiyələr qəbul etmişəm. Kontur, ətir, kosmetika, magnetofon hədiyələrin ən dəyərlisidir. Cəsarətlə soruşmuşam ki, akademiyanın bütün gözəl qızları onları aldatdığını söylüyür. Bu doğrudurmu? Deyib imkanlarımı görüb hamısı haqqımda rəvayət uydurur. Pişiyin ağzı əti çatmayanda deyər, ət ilənib. Etibar o qədər gözəl söhbətlər edir, o qədər nəzakətlə davranır ki, get-gedə ona vurulduğumu duyuram. Çox ayılmışam, artıq o sadə löv, kətçi qız deyiləm. Zamanla həyat sevgi barəsində düşüncələrimiz dəyişir, bizi bərkidir, təcrübələrimizi artırır, daha dolğun, əsl müasir düşüncəlidir. Biz dəyişdikcə daha yaraşıqlı, daha duyğusal, daha imkanlı, daha ağıllı, daha və dahalara sahib, bizi maddi və mənəvi təmin edəcək, hisslərimizi başa düşəcək taylarımızı görürük. Onları gördükcə bir az da böyüyür, ağıllanırıq. Düzdür, bəlkə də səhvəm, nankörluq edirəm, amma türklər demişkən, maalesef özümlə bacarmıram. Dünən ilk dəfə etibar əllərimi ovucuna alıb sığalladı. Bugün isə dəniz kənarında məni özünə sıxıb, dudaqlarımdan bərk-bərk öpdü. Heç vaxt keçirmədiyim hissləri keçirdim həmin anda. Əslində mən nə olsa, əsla sevişənlərin bu cür münasibətini istəmərəm. Məncə sevgi müqəddəs olmalıdır. Əllərin təmasından o yana adlamamalıdır. Hisslərlə idarə olunmalıdır. Sevgi axı mələklərdən gələn bir şeydir. İndi yataqxanada oturmuşam bu sətirləri sevimli gündəliyimə yazdıqca həmin anları təkrar-təkrar yaşayıram. Bugün məhz bugün başa düşürəm ki, etibara hisslərim çox ciddi hisslərdir. Onu hər kəsə və hər şeyə qısqanıram. Mənə olan marağında bir saxtakarlıq yamaq duymuram. Büsbütün bağlanmışam ona. Biz əksər halda mənə nə deyirlər qorxusuna öz istəklərimizi, arzularımızı qurban veririk. Yəni, yaşadığımız bu həyatı mütləqdirmi qurbangah kimi qəbul edək? Münasibətlərimizdə ən əsas problem
səviyyə fərqimizdir. O, xarici ölkələr görüb imkanlıdır. Rusca bilməməyim, dar şalvar, şortik giyinməməyim, qozqıran telefonumun həmişə kontursuz olması və bu sayaq daha nələr bəzən onda sanıram ki, kinayə yaradır. Amma sonumuzun uğurlu olacağına inanıram. Axşam 6-da Etibar məni bacısı gil yaşayan buradakı mənzillərinə qonaq aparacaq. Ailəsi ilə tanışlığımızın təməlini qoyacaq. Arzu ilə Sevda bir haykü ilə gəldilər ki, hər ikisi məni qucaqlayıb öpdü. Metronun qarşısından aldıqları bihuş edici ətri olan nərgiz çiçəyini təqdim etdilər. Böyük qız ol, söylədilər. Arzu əynini belə dəyişmədi, dedi. Ay qız, danış görək görüşün necə keçdi? Düz Etibarla münasibətimin təfsilatlarını qızların bilməsini istəmirəm. Özümü böyük günah törətmiş, olduqca səhv addım atmış birisi hesab etmək sindromu bəzən mənə güc gəlir. Yaxşı ki, Yana təşrif buyurdu. Arzugül bir müddət yaxamdan əl çəkdilər. O da təbrikə gəlmiş, mənə üzərində valehedici naxışlar olan ipək yaylıq gətirmişdi. Çay süfrəsi açıb dörtlükdə oturduq, dərdləşdik. Doğrudan hələ indiyənə dək nə səbəbə Avropada yaşaya-yaşaya gəlib məhz burada təhsil aldığını yanadan öyrənməmişdim. Düzdür, akademiyamızda təhsil alan əcnəbilər çoxdur, amma gördüklərimin hamısı ya qıyıq göz asiyalıdır, ya afrikalı zənci, ya ərəb. Yana çayını qurtumlaya-qurtumlaya şirin danışmağa başladı. Sən demə Sovetlər dönəmində bizim neft akademiyamız, o vaxt adı Azi imiş. Lomonosov adına Moskva Dövlət Universitetindən və Leningrad Politexnik İnstitutundan sonra xarici tələbələrin ən çox maraq göstərdiyi 3-cü təhsil ocağıymış. Yananın atası da burada təhsil alıbmış. Kişi Neft Akademiyasını, Bakını, ümumən Azərbaycanı o qədər tərifləyib ki, Yananın da içində məhz burada təhsil almaq istəyi baş qaldırıb. Sadəcə orta təhsilini Praqada alandan sonra Yana, bura, Akademiyanın hazırlıq fakültəsində dil üzrə hazırlıq kursu keçib. Buraxılış imtihanı verib, şəhadətnamə alıb, sonra da dövlət xətti ilə təhsil almağa başlayıb. Çox fərqlidir o bir qızlardan yana. Gündəliyi bu cür təfsilatlı yazmağı da o mənə öyrədib. Düzdür, mənə elə lap əzəldən gündəliyi bədii əsər kimi yazırdım, amma yana mənə daha dolğun yazmağa aşıladı. Özü də gündəlik yazır, deyir, nə bilmək olar, bir də gördüm həyat dramı yaşadın. Sonradan da hansısa yazıcı səndən götürüb roman elədi. Yana çıxıb gedən kimi qızlar yenə də xırdəyimdən yapışdılar ki, Etibarla görüşündən danışım. Cavabdan yayınmaq istədim, dedim, yaxşısı budur siz danışın. Danışın görək dərslər necə keçdi, mənə qayıb qoydular mı? Arzu lap hövsələsizdir, az qaldı məni boxsun. Ay qız, nə qayıb, nə dərs, tez elə danış, necə keçdi görüşünüz? Sevda müdaxilə etdi. Zeynəb, akademiyadakı bütün qızlar sənin paxalığını çəkir. Hamısı sənə həsəd aparır. Düzü qürrələndim, bir az da lovğalandım. Arzu diqqətlə sifətimə baxan anda birdən əlini əlinə vurdu ki, ay qız, dodaqların şişib. Harda öpüşməyə macal tapdınız? İlahi, bu qız dəhşətdir də, yelin altını da bilir, üstünü də. Hünərin var, gizlin bir işin olsun. Yadındadır, deyirdin, öpsə, məni ancaq öz talıbım öpəcək, nə oldu? Onun əlini kənara itələdim, elə demə. Düzü yaman pisimə gəldi belə deməsi. Sevda söhbətə körpü salmaq istədisə də, mənim gözəllər gözəli Zeynəb bacım hansısa kətçi oğlanın tayı deyil axı. O özü bilir qiymətini. Yenə gərginlik bir müddət qaldı. Yaxşı ki, Arzunun qarınqululuğu öz işini gördü. Mən yemək istəyirəm. Etibar biz baldızlarına bu dəfə nə göndərib? Arxayındır da, hər görüşümüzdən sonra Etibar onlara yeməli şeylər göndərməsini adət edib. Bir az hüngülləşib, cəld ayağa durdum və məcburən hər ikisinə gözlərini yumdurdum. Çarpayımın altından Panasonic-i çıxartdım. Disk yerini açıb Etibarın maqnitofonla birgə bağışladığı diski ora qoydum. Sonra play düyməsinə bastım. Otağa musiqi səsi yayıldı.
Qızlar üstümə atıldılar. Marça-marş öpməyə başladılar. O qədər xoşbəxt idilər ki. Amma məni ani olaraq kədər lap uzaqlara apardı. Bir an əski bir mahnı idi. Əmrah oxuyurdu. Talıblı günlərimin yadigarı idi. Gözlərim yaşardı, özümü zor saxladım. Bu aşk böylə bitəməz mahnısı. Əslində etibara hisslər bəsləməyimə, talıbdan uzaqlaşmağıma qızlar da yardımçıdırlar. Bütün günü talıbı aşağılayırlar, etibara bəy tərifi verirlər. Yazıq talıb, yəqin hər gün qulaqları cingildəyir. Süfrə açdıq, etibarın çörəyi arasında 5 şiş lülə, 5 şiş tiki kebab, 3 şişə fanta, 3 şişə kola, üstəlik də 1 şişə şampan göndərmişdi. Demişdi, bilirəm, ad gününü qeyd edəcəksiniz, üstəlik musiqi mərkəzini magnetofonu bu cür adlandırırlar, yumaq da istəyəcəksiniz. Arzu ilə Sevda şampanı axıra kimi içdilər. Mən axşamki dəvəti etibar gələ gedəsi olduğumu açıb danışdım. Bildirdim ki, içə bilmərəm. Bir elə o qalıb, gələcək baldızımın qarşısında içkili çıxım. Axşama kimi musiqi, gülüş otağımızdan əksik olmadı. Az qala bütün mərtəbənin qızları 16-cı otağa doluşmuşdu. Türk mahnılarından ibarət disk hey əvvəldən sona dək oxuduldu. 24-ün qızları da röya diskini gətirmişdilər. Röya çox gözəl oxuyur. Lirik mahnılarından adam az qalır bayılsın. Xüsusən də səninəm mahnısı məni özümdən alır. Saatın əqrəbləri yavaş-yavaş 6-ya doğru hərəkət edir. Çox həyəcanlıyam. Kaş hər şey ürəyimcə olsun. Jurnalist. Gözlərim acışdı. Saat neçə olar? 01:45. Otaq yaman soyuqdur. Deyəsən, qızdırıcılar işləmir. Gündəliyi yerə qoyub divandan dururam. Üşüdüm ki, lap. Adela bürünü pəncərənin qarşısına keçirəm, həyətə boylanıram. Qarşı binanın cəmi 3 mənzilində işıq yanır. Simmetriyə bir bax. 2-ci, 5-ci və yenə də 2-ci mərtəbələrində. 2-cilər 2-ci və 4-cü bloklarda, 5-ci, 3-cü blokda. Sulu qar yağır. Görəsən şaxta varmı? Şaxta olsa yerdə qalacaq səhər oyananda, hər tərəfi ağappaq görəcəyik. Ancaq sinoptiklər müsbət 2 dərəcə deyiblər. Siqaret yandırıram. Tüstünü içimə çəkən kimi öskürək məni tutur. Demək Zeynəb, talıbı etibarım var dövlətənə dəyişdi. Ancaq tək var dövlət məsələsi deyil bu. Arada səviyyə fərqi də var. Ürək çox qəribə məxluqdur, təzadlıdır. Qəfildən ağla gəlməyən qərarlar verir və çox vaxt da bu qərarlar özünü doğrultmur. Ürək səhvədə də döyünür. Ən pis odur ki, ürək şüursuz, beyinsizdir. O qərar verir, amma saf çürük etməyi bacarmır. Sevəni gərək heç vaxt heç nə yayındıra bilməsin. Heç kəs ələ ala hazdıra bilməsin. Onsuz da qarşına əvvəlkindən daha səviyyəlisi, daha imkanlısı mütləq çıxacaq. Nəfs bahalı, maşınlı, yaraşıqlı, villalı, böyük, nüfuzlu, hörmətli ailədən çıxmış birisini mütləq sənin şüuruna yeritmək istəyəcək. İçindəki hisslə düşüncənin mübarizəsi gedəcək. Bu nəfs sancması dünyanın ən zəhərli taypan ilanı kimi bədənin ağılını zəhərləyəcək. Amma burada bir şey də var. Köhnəni yeniyə dəyişdirmək əqidəsindəsənsə, arxayın ol. Bu yeni də mütləq haçansa köhnəlib dəyişdirilməyə məruz qalacaq. Ürək birdirsə, sevgi də bir olmalıdır. Bu dünyada müqəddəs və gözəl nə varsa, hamısı təkdir. Allah tək, sevgi tək, doğuluş tək, ölüm təkdir. Həyat dirəyinin işığı nə yaxşı evin içinə düşür. Pəncərənin qarşısı necə də işıqlıdır. Siqaret dalbadal 2 qullab vurub, külünü pəncərə altındakı dipçəyə boşaldırı. Divana tərəf gedib, pəncərə qarşısında siqaret çəkə-çəkə 21 fevral günümü oxuyum. Görüm, etibarın ailəsi
Heç gözüm su içmir bu şör göz. Tipajdan Zeynəbi necə qarşılayacaq?